gördüyünüz kimi məşq proseslərimiz çox yüksək səviyyədə davam edir və inşallah çalışacağıq ki, gələcək yarışlarda bu bizə göstərilən etimadı doğrulduq. İdmançılarımız da çalışacaq ki, bizə göstərilən etimadı doğrulsun. Həm dövlətimiz tərəfindən, həm federasiya rəhbəri tərəfindən və bu günləri federasiya rəhbəri, mən deyərdim ki, am və am bizim yanımızdadır və bu günləri birinci vitse-prezidentimiz Namiq Əliyev yığma komandamızdan bir yerdə məşq proseslərini bizlə bir yerdə davam edir və bu da əsas hazırlığın psixoloji cəhətdən bir təkanıdır və bizim federasiya rəhbərini yanımızda görəndə daha da həm məşqçilər korpusu, həm idmançılarımız daha çox ruh yüksəkliyi tapırlar. Bizim dövlətimizə, millətimizə ancaq qələbə yaraşır. Yəni bu, keçdiyimiz bütün məşq prosesləri onu göstərir ki, idmançılarımız tam əhval ruhu ilə, qələbə əhval ruhiyyəsindən yarışa hazırlıq proseslərini davam edirik. Yəni biz Avropa çempionatından sonra iş hazırlıq mərhələsini keçdik. Ümumi fiziki hazırlıq üzrə, xüsusi fiziki hazırlıq üzrə məşq proseslərini başa vurduq. Artıq yenə məşq proseslərini davam edirik. Texnika taktikanı təkmilləşdirməsi üzrə. Bundan sonra bizi Bakıda bir neçə gündən sonra Bakıda bizim təlim məşq planlarımız, proseslərimiz olacaqdır ki, ondan sonra biz Braziliyaya yola düşəcəyik. Orada mühitə uyğunlaşma ilə əlaqədar, yəni federasiya rəhbərliyi ilə və məşqçilər korpusuna belə qərara gəlmişik ki, orada da artıq 2 həftəlik, 15-16 günlük təlim məşq proseslərini başa vururuq. Yenə qayıdırıq yəni vətənimizə və yəni məqsəd odur ki, artıq Rio Olimpiya oyunlarında bizə göstərilən ölkə rəhbərliyinin, federasiya rəhbərliyinin, Azərbaycan güləş sevərlərinin, idman sevərlərinin bizə göstərdiyi etimadı doğrudur. Həm bizdən, doğrudan da güləşçilərimizdən böyük nəticələr gözləyirlər və biz də çalışacağıq ki, o nəticələri inşallah bizə göstərilən etimadı doğrudur. Yəni bu günləri sözün əsl mənasında bizə yəni yaradılan bu şəraitdən idmançılarımıza da yəni biz o məşq proseslərindən öncə söhbətlər aparırıq ki, o doğrudan da bizə nə qədər ki bizim çox çətinliklərimiz ona baxmayaraq bizə yaradılan o şərait həm idmançıların hazırlıq proseslərinə vitaminləşdirmək üçün yeyim, məsəl üçün geyim və təlim məşq proseslərini keçirmək üçün bütün şərait yaradılıb. Yəni məşqçi üçün, idmançı üçün nə lazımdır? Şərait və o şərait də yaradılıbdır və o şəraitdən bəhrələnib bayaq qeyd etdiyim kimi həm dövlətimizin həm idman ictimaiyyətinin, federasiya rəhbərinin, idman nazirinin bizə göstərdiyi etimadı doğrulduq. Rio Olimpiya oyunlarında da Azərbaycanı layiqincə təmsil eləməkdir. Bilirsiniz, bu günləri mən onu qeyd edirdim ki, doğrudan bütün illər öncə biz mən özüm yığma komandanın tərkibində çıxış elədiyim müddətdə biz məşq proseslərini, təlim məşq toplanışlarını keçməyə bizim bazalarımız yox idi. Onu hər zaman qeyd eləmişik. Ancaq bu günləri Azərbaycanın bütün bölgələrində, demək olar ki, rayonlarımızda, kəndlərimizdə olimpiya idman kompleksləri, idman avadanlıqlarına təmin olmuş idman zallarımız, şəraitlərimiz bizim yəni yüksək səviyyədədir və bu da doğrudan da ölkəmizdə idmana idmançılara göstərilən dövlət qayğısının bariz nümunəsidir və bizim yəni gedib hansı bir xarici dövlətdə təlim məşq toplanışını qabaqlar keçirdiksə, ancaq bu günləri bütün, mən deyərdim, xarici dövlətlərin bir çox komandaları artıq bizlə təlim məşq toplanışlarını Azərbaycanda bizlərlə birgə təlim məşq toplanışlarına keçirməsinə can atırlar və belə bir olimpiya idman komplekslərini və bu günləri Göygöldə keçdiyimiz olimpiya idman kompleksi də ona bir nümunədir ki, burada olan şərait, idmançılar üçün yaradılan bütün şərait var. Yüksək səviyyədə məşqlərimiz davam edir və mən inanıram ki, bu şəraitin sayəsində idmançılarımız yüksək nəticələr əldə edəcəklər.